Sağ olun dostlar ve değerli izleyiciler. Bugün çok maraqlı bir videoda karşınızdayım ve bugünkü mövzumuzun esas ideyası neden ibarətdir? Deməli, bugün mən sizlere kodlaşdırma üzerinden online pratiki saytları təqdim edeceğim ve aşağıda da yerleştireceğim. İsterseniz bu videonu izlemeyin, gelin aşağıda saytları götürün, yani bu sizden asılıdır. Birinci saytımız budur ve burada müxtəlif pratiki olarak öğrenmeler var, hansı ki kodlamadır vesaire vesaire ve burada mesela diskusiya bölmesi var ki burada öz fikirlərinizi bölüşə bilərsiniz ve həmçinin de burada necə deyirlər müxtəlif proqramları fikir verin praktikada eləyə bilərsiniz. Hansı ki mən özüm bu saytdan müəyyən qədər istifadə edirəm. Növbəti isə bu saytdır. Bu sayta girəndə kod game-dir. Oyun kodlaşdırmalıdır vesaire vesairedir. Və bu saytda da həmçinin siz necə deyim müəyyən praktikalar edə bilərsiniz. Rahat daxil olub orada müxtəlif necə deyim, hətta burada iş əldə eləmə bölməsi də var. Buna bayağı baxdım. Yəni pis deyil əslində. Sadəcə sizə necə rahatsızsa elə istifadə edin. Bu iki saytdan əlavə olaraq bir neçə saytlar da var ki, mən onları aşağı yerləşdirəcəm. Siz orada rahat şəkildə həmin saytlara götürəcəksiniz. Amma bəyəndiyim ilk iki sayt bu olduğuna görə mən bunları sizlərə təqdim elədim. Çox sağ olun.